Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Bugün Xırdalan şəhərində Dayanacağa yaxın belə bir 3 otaqlı tam təmirli həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Hal-hazırda evimizin çöl görünüşünü çəkirəm. Belə bir çöl görünüşü var. 3 otaqlıdır. Buraya evimizin həyətidir. Belə bir həyəti var. Kombisi quraşdırılıb, bütün mütkası var. Evimiz istiliyinə təhciz olun. Daxil orqu evimizin içərisində doğru evə daxil olduqda burada solda yerləşir mətbəximiz. Mətbəx burada nəzər tutulub. Mətbəxlə üzbəüz yerləşir evimizin qonaq otağı. Belə bir qonaq otağı var. Deməli, burada yerləşir sanitar qovşağı. Burası evimizin ikinci otağıdır. Görürsünüz, bütün otaqlarda radiatorlar quraşdırılıb. Yəni, evimiz istiliyinə təhciz olunub. Burada yerləşir evimizin üçüncü otağı. Tam təmirli üç otaqlı evdir. Yerləşdiyi Xırdalanda Dayanacağa yaxın bir ərazidə yerləşir. Evimizin startıv qiyməti, deməli 46 min manatdır, real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışdığınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqlı qalın.